Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gözəl bir ifa ilə başladı bizim gözəl qızımız. Gözəl bir ifadır. Həqiqi mənada bu ifanı çox sevdiyim bir əsərdir. İndi kimindir sözləri, musiqisi kimindir? Rəhmət eləsin, Şahid Əbdülkərimovundur. Rövşən Böhçətdəki bunu ilk dəfə aldı. Hər ikisinə rəhmət eləsin. Bax, gözü yadigar əsərlərdir qalıb. Adam ruhu dincəlir. Bağışlasın sözləri bilmirəm kimindir. Gözəl oxudu bizim lider kızımız, maşallah olsun, Aytaz Qulyeva. İştirakçıların içində səni mən çox istəyirəm. Niyə? Çünki hamı bilir ki, bu SMS yarışmasıdır və bu... Sən... Həm də gözəl oxuyur. SMS-in də çoxdur, pulun da çoxdur, dəstəksin çoxdur. Bu o deməkdir ki, sən burada toxunulmaz iştirakçısan. Sükanı belə saxla. Bəlkə belə getsə birinci oldun. Bəlkə sənin ulduzun 12-nin qalibi sən oldun. Və ona da layiqsiz. Hər biriniz layiqsiz, amma SMS-in çoxulana daha çox. Yaxşıdır, da onu deməyə nəsə sözü var da. Yoxsa yalanla gəlirlər, adamlar var, gəlir sıfır SMS-lə. Elə bil ki, Namiq borcu zat var, bunları elə müftəfirə çıxartmalıdır. Həci Namiq deyibdə, Cavanşir Məmmadov deyibdə, həci da, yetim həci da neynəsin, hə? Da bir şey qalmıyor, bir hamısını sat, gətir. Toy yox, bir şey yox. Buyur. Və mən musiflərimizi salamlayıram, qazimizi salamlayıram və musiqiçilərimizi salamlayıram. Və mən buradan qələm nənəmi salamlayıram. Pensiyanı alıb səssizsə sorur, SMS. Bəli. Sağ olsun. Tatını salamlayıram və Aygün mamamı salamlayıram. Və Namiq müəllim, mən demək istəyirəm ki, sizə can sağlığı. Sağ ol, qızım. Arzulayıram və uzun ömür. Və sizə təşəkkürümü bildirirəm ki, mənim kimi istedadlı uşaqları, gəncləri ilk efirə çıxarıb, onları xalqımıza tanıtdığınız üçün sizə minnətdarlığımı bildirirəm. Təşəkkürümü bildirirəm, sənə hər zaman dəstəyəm. Yoxsa bizim iştirakçılar gəlir, drazvan, belə-belə, yekə-yekə adam drazvan bizim. Gəlir bura efirə, bir dənə dilindən çıxardır, demir ki, Namiq müəllim, sağ ol ki, bax, mən hər efirə deyirəm ki, Lider TV-nin rəhbəri sağ olsun. 1000 dəfə deyirəm, niyə? Çünki bu vaxtı bizə verib, bu şəraiti yaradıb bizə. Bunun bir mənalı olaraq deməliyəm. Bunu deməsəm, mən nankoram. İndi sizi də mən, hansı ki, efir görməni insanlar idi, sizləri də mən efirə çıxardıram. Siz o sözü deyəndə, mənə də xoş gəlir. Və Cavanşir Məmmadov deyən Allaha da xoş gəlir ki, çünki kimsə kiməsə yaxşılıq edirsə, ona dəstək olursa, onu unutmur. Uğra arz edirəm sənə, qızım. Lideri qoru saxla, inşallah böyük edib birinci sən oldu. Yaxşı? Oldu. Uğurlar. Uğurlar, əzim.